Birinci qrup Əlil Ramil Babayev anadan gəlmə miopatiya, yəni əzələ zəifliyi xəstəliyindən əziyyət çəkir. Bu xəstəlik illər keçdikcə daha da kəskinləşib və 25 yaşdan sonra onu aktiv həyatdan uzaqlaşdırıb. Ramil Babayev 11 ildir ailəlidir, 2 uşağı var. Dövlətin ona ayırdığı 220 manatlıq sosial müavinət, 130 manatlıq prezident təqaüdü, 80 manat köməkçi pulu ilə 4 nəfərlik ailəyə baxır. Pensiyanı iyi gəldi ki, qalxır, uca bütün qiymətlər qalxdı. Dolanışıq necə edəcək? Yenə həmin şey olur. Yəni, iğnə dərmandır, kommunallardır. Yəni, qışda biz kommunal məcburuq, evi qızdıranda qazla qızdıraq. Qazın da 3 dəfə limitini hesablasaq, bir gəlib çıxır, ayda ayrılma 60 manat. İşıq pulu, su pulu, iğnə dərman, nəqliyyat, uşaqların məktəb xərcləri. Bunları da nəzərə alanda Babayevlər müavinətlərin çox az olduğunu deyir. Gəlirlərinin 300 manatını ərzağı xərcləyən ailənin əlavə qazanc yeri yoxdur. Ramil Babayevlə yanaşı şəkər xəstəliyindən əziyyət çəkən həyat yoldaşı da müalicə alır. Dərman çox olsa basılmazlar. Ramil Babayev bildirir ki, Ələt qəsəbəsinin poliklinikasında şərait olmadığından və digər dövlət xəstəxanalarında analiz cavablarına güvənmədiklərindən onlar ya yaxınlıqlarındakı Qaradağa, ya da Bakının mərkəzindəki özəl klinikalara üst tuturlar. Bu, xərclərini daha da artırır və ailə dost-tanışa borclanır. Elə yer var ki, elə şeylər var, dövlət xəstəxanasında var, elə şeylər var, yoxdur. Yəni, nəqliyyat xərclərini, nə bilim, xəstəxana xərclərini, iğnə, dərman, ora-bura, yəni ən azından 400-500 çıxır. Əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna görə əlillərin layiqli həyat və sosial müdafiəsi, sosial və tibbi təminatı dövlət tərəfindən edilir. Azərbaycanda 2022-ci ildən sosial müavinətlər və bəzi təqaüdlərdə artımlar olub. Əlilliyə, yaşa, ailə başçısını itirməyə görə sağlamlıq imkanları məhdud uşaqlar üçün aylıq sosial müavinətlər orta hesabla 25%, birdəfəli müavinətlər orta hesabla 46% artırılıb. Əmək və Əhalinin Müdafiəsi Nazirliyi bildirir ki, imtiyazlı şəxslərin müavinətlərdən əlavə benefitləri də var. Əlilliyi olan şəxslər ambulator şəraitdə istifadə olunan ən vacib dərman preparatları ilə Səhiyyə Nazirliyinin və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin müəyyən etdiyi siyahıdakı müəssisələrdə olan aptek məntəqələri vasitəsilə təmin olunurlar. İcbari Tibbi Sığortada da nəzərdə tutulan tibbi xidmətlər var. Nazirlik tərəfindən əlilliyi olan şəxslərin ölkə hüdudları daxilində müalicə üçün sanatoriya-kurort yollayışı da mövcuddur. Ramil Babayev deyir ki, nazirliyin sadaladığı imkanlardan yararlana bilmir. Hüquqşünas Röyə Məlikzadə bu təminatların tətbiqində problem olduğunu qeyd edir. Qanun qüvvəyə mindi və o qanunla artıq onlar dərman vasitələri də əldə edə bilərlər ödənişli şəkildə. Amma o dərman vasitələri belə deyək, bir reseptdə, yəni yalnızca bir dərman vasitəsi verilə bilər və bu belə deyək, poliklinikalardan asılıdır və onlar bir qədər bu məsələdə belə deyək, motivasiyalı deyillər. Hüquqşünas bildirir ki, birinci qrup əlillərin aldığı müavinət təxminən bir nəfər üçün nəzərdə tutulan minimum əmək haqqına bərabərdir ki, bu pula ailə saxlamaq çətindir. Sosial sahibkar Məhəmməd Kekalov deyir ki, Azərbaycan qanunvericiliyində inklüziv cəmiyyət düşünülsə də, reallıq bundan fərqlənir. Əlilliyi olmayan insanlar hansısa vəzifə başında olarkən bir konferans otağında deyə, özləri üçün müzakirə edib, əlilliyi olan şəxslərin ehtiyaclarını, özlərini dəyərləndirib, buna uyğun bir iş görsələr belə, burada əlilliyi olan şəxslərin o perspektivi təmin olmadığına görə bu proqramlar uğurlu hesab olunmur, uğurlu alınmır. Əlilliyi olan şəxslər təkcə təqaüddən asılı olaraq təqaüd gözləyərə yaşamalı deyirlər. Onlar iqtisadiyyatda hər tərəfli iştirak edə bilməlidirlər. Özləri iş tapıb, hansısa bir müəssisədə işləyib, öz bacarıqlarına və biliklərinə uyğun pul qazana bilməlidirlər. Amma vəziyyət buna imkan vermir. Məhəmməd Kekalovun sözlərinə görə Amerika Birləşmiş Ştatlarında 30 ildən çoxdur ki, tətbiq olunan əlillik aktı var. Bu, qanunvericilik üçün baza kimi göstərilir. Şəhərlərdə infrastruktur buna uyğun olaraq qurulur. Həmçinin əlilliyi olan şəxslərin cəmiyyətə qazandırılması üçün əlil mərkəzli vətəndaş cəmiyyətləri işləyir ki, əlillər müxtəlif bacarıqlar əldə etsinlər. Yaponiyada isə dövlət əlilliyi olan şəxslər üçün işçilər ayırır. Bu işçilər fasiləsiz qayğı və ehtiyacları tam təmin edir. Azərbaycanda isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yalnız tənha əlilləri və ahılları sosial xidmətçilərlə təmin edir. Yox, maraqlanmırlar. Və bir də mən bir şey istəyərdim. Sosial işçilər olsa daha gözəl olardı. Məsələn, əlillərə baxan. Elə olur ki, məsəl üçün, mənim yoldaşım da şəkər adamdır, xalq istəkir, ağırlaşır. Mən çətin vəziyyətdə qalır. Kimsə gələk, bacı, qardaş, onların da öz ailəsi, uşağı. Gələk, yəni qalırsan, çıxılmaz vəziyyətdə. Heç olmasa sosial işçilər olsa, məsələn, başqa ölkələrdə var ki, gündə iki dəfə gəlir, kömək edir.
Ailə üzərində rəsmi qurumların qayğısını hiss etmədiyini, diqqətdən kənarda qaldığını düşünür. Heç olmasa seçkilər vaxtı namizədlərin, rəsmilərin onların evinə baş çəkməsini, durumları ilə maraqlanmalarını istəyirlər.